Salam əziz tələbələr, 22 dekabr sınav imtihanının izahını paylaşacaq bugün sizlərlə. Başlayıq birinci sualdan. Birinci sual kublarla bağlı bir sualdır, daha doğrusu üzərlə bağlı bir məsələ verildi bizə. Deyir, verilmiş kubun üzərinə 1-dən 6-ya qədər rəqəmlər yazılmışdır. Kubun ixtiyarı bir üzü üzərində dayanarkən, yanlardakı, bax bu yanlardakı 4 dənə üzün ümumi cəmi 14-ə bərabərdir. Kub başqa bir üzü üzərində dayanarkən, bu zaman yandakı 4-dən üzün ümumi cəmi 18-ə bərabərdir. Soruşur ki, buna görə 6 rəqəmi yazılmış üz hardadırsa, onun düşmən üzü, hansı üz olacaq? Biz də bunu soruşur. Əvvəla yandakı 4 dənə üzün ümumi cəmini veribsə, gəlin görək bu zərin ümumi 6 dənə üzündəki rəqəmlərin ümumi cəmi bizə nə verir? 1, üstə gəl 2, üstə gəl 3, üstə gəl 4, üstə gəl 5, üstə gəl 6. Bu bizə verəcək 21. Yəni, zərin ümumi 6 üzündəki rəqəmlərin cəmi 21-dir. Əgər ümumi 6 üzündəki rəqəmlərin cəmi 21-dirsə və birinci şərtə kimi yandakı 4 dənə üzün cəmi 14-dürsə, belə çıxır ki, digər altdakı və yuxardakı düşmən üzlərin ümumi cəmi 7 olur. Yəni 21-dən 14 dənəsi yanlardadırsa, yerdə qalan 7 bu düşmən üzlərin ümumi cəmidir. Yəni tapdıq ki, düşmən üzlərdən birinin ümumi cəmi 7 olmalıdır. Və əgər 7 olmalıdırsa, 7 hansı rəqəmlərdən alına bilər? Ya 1 ilə 6 olar, ya 2 ilə 5 olar, ya da 3 ilə 4 olar. Bu 3 haldan biri olacaq. Digər halda, digər şərtə daha doğrusu, yandakı 4 dənə üzün ümumi cəmi əgər 18-dirsə, belə çıxır ki, yuxardakı və aşağıdakı düşmən üzlərin ümumi cəmi 3-dür. Yəni 21-dən, yerdə qalan 18 dənə çıxsam, 4 dənə üzün cəmini qalır 3. Belə çıxır ki, bu zamanda o yuxardakı və aşağıdakı düşmən üzlərin ümumi cəmi 3-dür. Əgər bu üzlərin ümumi cəmi 3-dürsə, 3 hansı rəqəmlərdən alına bilər? Yalnız 1 və 2 halından alına bilər. Buradan çıxır ki, 1 və 2 üzləri bir-birindən düşmən üz olmalıdır. Bilir ki, kubun 3 cüt düşmən üzü var və o 3 cüt düşmən üzdən biri 1 və 2-dir. Əgər 1 ilə 2 bir-birindən düşməndirsə və bilir ki, eyni zamanda hər bir üzün 1 dənə düşmən olmalıdır, onda 1 ilə 6 düşmən ola bilməz. Hətta 2 ilə 5 də düşmən ola bilməz. Onda qarşı üzlərin cəmi 7 olan hansı cütlüyü qalır? 4-3 cütlüyü qalır ki, kubun digər düşmən üzlərindən biri də 3-4 cütlüyüdür. Dediyim kimi, hər bir kubun əgər 3 cüt düşmən üzü varsa, onlardan biri 1 ilə 2-dir, digəri 3 ilə 4-dirsə, sonuncu cütlüyə də qalır 5 və 6. Yəni, 6 rəqəminin düşmən üzünü soruşurdu bizdən. Buna uyğun olacaq 6-dan düşmən üzü 5 rəqəmi. Ona görə də cavab C variantı olur. İkinci sual, ədəd arzılığından bağlı bir sualdır. İkili arzılıqdır. Əvvəlcə, 546-dan 565-ə 19 vahid artıb. Daha sonra 565-dən bir adım sonra 584, yenə 19 vahid artıb. Daha sonra 584-dən 603-ə yenə də 19 vahid artıb. Yəni, ədədi silsilədir ədəd arzılarımızdan biri. 603-dən 622-yə yenə 19 vahid artıb və yenə də 622-dən 19 vahid artıb birinci suala gəlməlidir. 622-nin üstünə 19 gələndə birinci sualımızın cavabı olacaq 641. Artıq birinci sualın cavabı tapıldı, yəni birinci sual 641 olmalıdır. Buradan elə A, Y və C variantını çıxmaq olar. İkinci ardıcılığa gəlirəm. İkinci ardıcılığa baxanda, təbii ki, ikinci əddən başlamalıyıq. Bir adımdan sonra 421-dən gəldi 411-ə, yəni 10 azaldı. Daha sonra 411-dən 399-a 12 azaldı. 399-dan 385-ə 14 azaldı. 385-dən 369-a 16 azaldı və nəhayət indi 18 azalmalıdı ikinci sual gələndə. Yəni 369-dan 18 çıxıb qalacaq 351. Yəni uyğun olaraq ikinci sualın cavabı 351 olmalıdır. Bunu da ödəyən B variantıdır. Növbəti, gəldik üçüncü suala. Üçüncü sualda şifrəli əməllər bölməsinə aid bir sualdır. 6-6 toplamadır. Əvvəlcə, bilirik ki, 3 rəqəmli ilə 3 rəqəmi toplayıb, 4 rəqəmi bir ədəd alıbsa, onun həmişə birinci mərtəbəsi 1-ə bərabər olmalıdır. Çünki maksimum hələ 999 ilə 999-u toplayanda bu bizə 1998 verir. Yəni, heç vaxt 2000-ə gedib çatmırsa, deməli, bu həmişə min neçələrdə dayanmalıdır. Yəni, senin qiyməti 1 olmalıdır. Onda burada da C-nin qiyməti 1-dir və sonda da C-nin qiyməti 1-dir. Buradan çıxır ki, artıq
B ilə A-nın cəmi 11 olmalıdır birdən qutaran. Əgər B və A-nın cəmi 11-ə bərabərdirsə, hansı rəqəmlər ola bilər cəmi 11 olan? 2 ilə 9 ola bilər, 3 ilə 8 ola bilər, 4 ilə 5 ola bilər. Bizdən soruşur D-nin ala biləcəyi ən kiçik qiyməti. Və misalda D hardan alınır? B ilə B-nin cəmindən. D də özünün ən kiçik qiymətini nə zaman alır? Uyğun olaraq B-nin ən kiçik qiymətini alır. Bu toplananlarda da B ən kiçik qiymət kimi yalnız 2 ala bilər ki, yəni B-yə 2 versəm, A-da 9 olar, cəmi 11-ə bərabər. Deməli, minimum B-yə mən 2 verərəm, A 9 olar. B-yə yenə 2 versək, 2 ilə 9-un cəmi 11. 1 yazdım, 1 yadda. 2 ilə 2-ni topladım, 4. 1 də yadda 5. Yəni D-nin qiyməti olacaq 5. Bunu da ödəyən Y variantıdır. Gəldik 4-cü məsələyə. Mətn məntiqi təhlilinə aid bir məsələdir. Yazır ki, A, B, C, D, E, F, G, H adlı 8 dost abituriyent imtahanında filan-filan bal toplayaraq müxtəlif universitetlərə qəbul olurlar. Yəni, 3 kateqoriyalı bir məsələdir bu. 3 kateqoriyalı məsələlərində cədvəlinizi qurmaq lazımdır, yəqin ki, bilirsiniz. Yəni, kateqoriyalardan birini yazırıq yuxarı, digərini yazırıq sol tərəfə. 3-cü kateqoriya olan onların topladığı ballar isə şərtlərdə dedikcə, həm ikinci, həm də birinci kateqoriyanın qarşısına yazıb bu şəkildə cədvəli 4 bir tərəfdən araşdırmağa çalışırıq. Başlayaq bir-bir şərtlərdən. Elə birinci şərtdə yazır ki, dostları arasında ən yüksək bal toplayan Y L universitetini seçdi. Birinci şərtdən artıq çıxır ki, Y L universitetini seçib, dərhal bunların kəsişməsinə plus qoyduq. Bu zaman digərlərini artıq çıxıya bilərəm, yəni Y-nin artıq hansı universitetə qəbul olduğunu bilirəm. Həmçinin L universitetindən qəbul olan kimdirsə, bunu da artıq bilirik. Yəni, dərhal digərlərindən çıx qoymaq mümkündür. Və deyir ki, o dostlar arasında ən yüksək bal toplayan şəxsdir. Və ballar içərisində də baxırıq ki, ən yüksək 665 olduğu üçün həm yeni, həm də L universitetinin qarşısında 665-i yazmaq olar. Birinci şərtin bizə verdiyi budur. Artıq buradan birinci şərtə çıxa bilərik. Ondan maksimum dərəcədə istifadə etdik. İkinci şərtdə abituriyent balı tək ədəd olan və T universitetini seçən G. Aha, bax, ikinci şərtin əvvəlində də artıq dəqiq tapılır ki, G deməli T universitetini seçib. Bunu da dərhal qeyd elədik. Yəni, həm T-nin, həm də artıq G-nin qarşısından uyğun olaraq çıx qoya bilərik digərlərinə. Çünki uşaqlar, cədvəlləri nə qədər araşdırsaz, yəni nə qədər çox plus-minus qoysaz, onu təhlil etmək, onu araşdırmaq bir o qədər rahat olur. Ona görə də mümkün qədər doldurmağa çalışın belə məsələlərdə cədvəli. Aha, T universitetinə qəbul olan ki, abituriyent balı da tək ədəddir bu arada, onu da verib bizə. D-dən az, R universitetini seçən dostundan isə çox bal toplayıb. Bunu aşağıdan qeyd edirəm. G şəxsi özü T universitetini seçib və D-dən az bal toplayıb, yəni kiçikdir D-dən, amma R universitetinə qəbul olan dostundan çox bal toplayıb. Yəni, çox bal toplayıb R universitetinə qəbul olan şəxsdən. Yəni, universitetləri aşağıdan yazaq, şəxslərin adını yuxarısından yazaq. Onu da eyni qaydda ballarının müqayisəsini aşağıdan ayrıca aparaq. Sonra, ikinci şərtdən də artıq demolar maksimum dərəcədə istifadə etdik. Onun dediyi şərtlərin hamısını qeyd eləmişik vərəqimizdə. Üçüncü də, M universitetinə qəbul olan A-nın, aha, A-nın da artıq M universitetinə qəbul olduğu dəqiq bizə verilib. Yəni, artıq A-nın, M-in də kəsişməsində bir plus qoya bilərik. Eyni zamanda həm A-nın, həm də M-in qarşısından digərlərinə çıx qoya bilərik. Aha, M universitetinə qəbul olan A-nın topladığı balın rəqəmlər hasili, rəqəmlər cəmindən 8 dəfə çoxdur. Baxırıq burada, abituriyent balları içərisində rəqəmlər hasili, rəqəmlər cəmindən 8 dəfə çox olan kimdir? Bu, 456 baldır ki, 456-nın rəqəmlər cəmi 15 eləyir, rəqəmlər hasili isə 120 eləyir və 120 15-dən 8 dəfə çoxdur. Buradan çıxır ki, artıq A-nın da topladığı bal 456-ymış, həm A-nın, həm də bu tərəfdən M-in qarşısından 456-nı yaza bilərik artıq. Bunlar da artıq dəqiq tapılıb. Və artıq buradan 3-cü şərtə getdi. Bundan da istifadə etdik. 4-cü şərtdən yazır. P universitetinə qəbul olan H. Aha, H da deməli P universitetinə qəbul olub. Bu da bizə verilib. H-ın qarşısından digərlərinə çıx qoya bilərik. Və P-nin də qarşısından digərlərinə çıx qoya bilərik artıq. P universitetinə qəbul olan H. N universitetinə qəbul olan şəxsdən az, D-dən isə çox bal toplayıb. Biz artıq burada üçünün ardıcılığını bilirdik və D ilə əlaqələndirdiyi üçün elə burada istifadə etmək olar. Yəni, bir düz xəcə düzmək olar bunu. P universitetindən qəbul olan H, D-dən çox bal toplayıb. Deməli, H çox bal toplayıb D-dən və özü də
Pei Universitetinə qəbul olub, bunu da şərtdə verib. Amma N Universitetinə qəbul olan şəxsdən də az bal toplayıb. Yəni, H-ın özü də kiçikdir, N Universitetinə qəbul olan şəxsdən. Artıq burada 1, 2, 3, 4, 5 nəfərin topladığı bal arasında asılılıq bəllidir. Daha sonra nədir bizə? Bu şərtdən istifadə etdiyi artıq. K Universitetinə qəbul olan S, aha, deməli S də K Universitetinə qəbul olub, bu da artıq bizə verilib. Dərhal həm K-nın, həm də S-nin qarşısından digərlərinə çıx qoya bilərik. K Universitetinə qəbul olan S 6 bal daha çox toplasaydı, abituriyent balı onun yaşının kvadratına bərabər olardı. Bu nə demək olar? Yəni, S şəxsi elə bir bal toplayıb ki, hər hansı bir x-dir, onun üzərinə 6 gələndə yaşının kvadratını verir. Hansısa bir A ədədinin kvadratını verməlidir. Burada da baxıram ki, hansı ədədin üzərinə 6 gəlsəm, İxtiyar bir ədədin kvadratı olar. Bu yalnız 394 ədədir ki, 394-ün üstünə 6 gəlsək 400 eləyir və 400 də 20-nin kvadratıdır. Yəni 394 olsa, üstünə 6 gəlsəm eləyər 400 və o 400 də 20-nin kvadratı olar. Yəni artıq buradan hətta senin yaşını tapmalıyıq ki, senin 20 yaşı varmış, amma məsələdə bu bizə o qədər də lazım deyil. Sadəcə bilirik artıq S Universitetinə qəbul S deməli K Universitetinə qəbul olub və 394 bal toplayıb. Həm K Universitetinin qarşısından, həm də S-nin qarşısından onun topladığı bal artıq yazmaq mümkündür. 394. Aha, bunu da artıq tapdıq. Qaldı növbəti, ən axırda burada istifadə edilmiş sxem var, bərabərsizlik sxemi. Buradan nə demək olar artıq? Buradan dəqiq deyə bilər ki, biz D şəxsi, yəni tən ortadadır, o N və P Universitetinə qəbul olan şəxslərdən az bal toplayıb, amma T və R Universitetinə qəbul olan şəxslərdən çox bal toplayıb. Əslində, buradan artıq D-nin qarşısında N, P, T və R Universitetlərinə çıx qoymaq olar. Çünki D şəxsi bu universitetlərin heç birində oxumur. Yəni, bunlar artıq başqa-başqa şəxslərdə bu bərabərsizlikdən görünür. Ona görə də D-nin qarşısında N, P, T, R Universitetlərinə çıx qoymaq olar. D deməli nə N Universitetini oxumur, nə də R Universitetini oxumur. Ona görə də R-in qarşısına bir çıxım qoymaq olar. Artıq buradan D-nin hansı universitetdə oxuduğu tapılır. Yəni, qalır ona bir dənə yalnız S universiteti. Yəni, buradan artıq D-nin hansı universitetdə oxuduğunu da tapa bilirik. O, S universitetdə oxuyurmuş. Qalır yalnız B və F buradakı. Yəni, B və F hansı universitetdə oxuyurlar, onlar bilinmir. Yəni, bir dənə onu dəqiq tapa bilmirik biz. Yerdə qalan hər kəsin hansı universitetdə qəbul olduğu dəqiq tapılır. Balları qalanda isə buradan artıq o ballar da dəqiq tapmaq olar. Yəni, necə dəqiq tapmaq olar? Məsəl üçün, bu şəxslərin içərisində ən yüksək balı toplayan, yəni bu 5 nəfərin içərisində ən yüksək balı toplayan N universitetinə qəbul olan şəxsdir və biz ən yüksək balı kimi artıq 665-i tapmışıq. Bu, L universitetinə qəbul olan 7-dir. Deməli, o 665 ola bilməz. Həm də buradan artıq biz 456 balı da tapmışıq ki, bu da dəqiq bilinir N universitetinə qəbul olan A-dır və 394 balı tapmışıq ki, S universitetinə qəbul olan daha doğrusu, özür istəyirəm, K Universitetində qəbul olan S-nin balıdır. Yerdə qalan bu 5 dənə bal ki var, bunlar da, bax, həmin bu şəxslərin topladığı ballar. Yəni, onu da ardıcılığına düşsək, deməli, N Universitetində qəbul olan şəxs 605 bal toplayıb. Sonra, H P Universitetində qəbul olub və ona qalır 582 bal. Yəni, böyükdən kiçiyə doğru sadəcə düzmək lazımdır bərabərsizliyə görə. Daha sonra gəlir 580 bal. Daha sonra gəlir 551 bal. Daha sonra gəlir R Universitetinə qəbul olan şəxs də 492 bal toplayıb. Yəni, tapdığımız bu ifadələri də artıq, məlumatları da artıq gətirib cədvəldə qeyd etmək mümkündür. Yəni, N Universitetinə qəbul olan şəxs 605 bal toplayıb, N Universitetinin qarşısından 605 yazmaq olar. Sonra, H P Universitetinə qəbul olub və 582 bal toplayıb. Yəni, H P Universitetinə qəbul olub və 582 bal toplayıb. Həm P Universitetinin qarşısından, həm də H-ın qarşısından onun topladığı balı da qeyd etmək olar. Daha sonra D şəxsi 580 bal toplayıb, bunu da bilirik artıq və o S Universitetinə qəbul olmuşdu. Artıq S Universitetinin qarşısından 580 yazmaq olar. Sonra G şəxsi T Universitetinə qəbul olmuşdu və 551 baldır. G şəxsi T Universitetinə qəbul olub və o 551 bal toplayıb, həm də T-nin qarşısından 551 yazmaq olar. Və R Universitetinə qəbul olan şəxs kimdirsə, o da 492 bal toplayıb, R Universitetinin qarşısından 492-ni yazmaq olar. Artıq universitetlərə görə hər kəsin neçə bal topladığı bəllidir. Şəxslərdən isə burada B və F-in neçə bal topladığı bəlli deyil. Onların da biri N universitetinə, biri isə R universitetinə qəbul olub və N və R universitetinə qəbul olan şəxsləri də tapmışıq ki, biri 605, biri 492 bal toplayıb. Yəni, ya 605 bal toplayan B-dir,
492 bal toplayan F və yaxud da 492 bal toplayan B-də 605 bal toplayan F. Yəni bu artıq məsələnin şərtinə əsasən naməlum qalır. Bunu biz tapa bilmirik. İndi bizə nəyə soruşur məsələnin şərtində? Deyir ki, məsələnin şərtinə əsasən aşağıdakılardan hansıları dəqiq müəyyən etmək mümkündür? Birinci də yazıb ki, B və F-dən birinin digərindən neçə bal çox topladığını. Bəli, mən B və F-in neçə bal topladığını bilməsəm də, bilirəm ki, biri 605-dir, biri 492-dir. Yəni, biri o birindən neçə bal çox toplayıb, bunu çox rahat tapmaq mümkündür. Ona görə də, yəni sadəcə 605-dən 492-nə çıxmaq lazımdır. Bu qədər. Yəni, ona görə də B və F arasındakı bal fərqini tapmaq mümkün olur. Yəni, bunu dəqiq tapa bilərik. R universitetinə qəbul olan şəxsin neçə bal topladığı, R universitetinə qəbul olan şəxs kimdir bilmirəm, amma neçə bal topladığını dəqiq bilirəm ki, o 492 bal toplayıb. Yəni, ikincisini də dəqiq tapmaq mümkündür. Kimin N universitetinə qəbul olduğunu, bax, amma kimin N universitetinə qəbul olduğunu dəqiq tapmaq mümkün deyil. Yəni, B və F-dən biridir, amma hansıdır, biz onu dəqiq deyə bilmərik. Yəni, üçü dəqiq tapmaq mümkün deyil. Cavab olur, birinci və ikinci, yəni B variantı. Nəhayət, bu da bitdi. Gəldik 5-ci suala. Çox maraqlı bir məsələdir uşaqlar bu, fiqur məsələsidir. Bizə bir 8 bucaqlı verilib koordinat sistemində. Məsələnin şərtində nə deyir? Deyir ki, koordinat sistemində verilmiş düzgün 8 bucaqlını əvvəlcə O nöqtəsi ətrafında, ox istiqamətində, yəni saat əqrəb istiqamətində 270 dərəcə fırladılar. Əgər mən bir fiquru saat əqrəb istiqamətində 270 dərəcə fırladıramsa, 270 dərəcə bilirik ki, üstdən 90 deməkdir. Yəni, 90, 90 və 90. Yəni, 270 dərəcə saat əqrəb istiqamətində fiquru fırlatmaq nə deməkdir? Əslində, yəni, bunun daha sadə bir yolu da var. O da bunu 90 dərəcə saat əqrəbinin əksinə fırlatmaqdır. Yəni, mən 270 dərəcə saat əqrəb istiqamət fırlatmaqdansa, sadəcə 90 dərəcə saat əqrəbinin əksinə də fırlada bilərəm bu fiquru. Ona görə də bizə verilən bu düzgün 8 bucağını 270 dərəcə saat əqrəb istiqamətinə fırlatmaqdansa, yəni ox istiqamətinə 270 dərəcə fırlatmaqdansa, oxun əksinə, yəni saatın əksinə 90 dərəcə fırlada bilərəm. Bu zaman nə baş verəcək? Bu zaman mən bu fiquru götürüb 90 dərəcə saat əqrəbinin əksinə fırladanda əvvəlcə bu BC tərəfi fırlanıb gəlib 12-dən 9-da dayanmalıdır. Yəni burada A və H-ın yerində B və C dayanacaq. Eyni qaydada D və Y tərəfi də 3-dən fırlanıb 12-yə gələcək. Yəni D fırlanıb bura düşür, Y də fırlanıb bura düşür. Eyni qaydada aşağıdakı G və F də fırlanıb 3 istiqamətində dayanır. Yəni F fırlandı, burada dayandı. G də fırlandı, burada dayandı. Və eyni qayda buradakı A və H də fırlanıb üz aşağı düşəcək. Yəni 9-dan 6-ya gələcək o da. H fırlanıb burada dayanır. A da fırlanıb burada dayanır. Yəni bir növ yenə də A, B, C, D, Y, F, G, H ardıcılığı özünü qorumalıdır təbii ki. Sadəcə mən bunu saat əqrəbinin əksinə fırlatmışam 90 dərəcə. Bundan sonra nə deyir? Fırlatmadan sonra əldə edilən 8 bucaqlı, yəni əldə edilən bax bu 8 bucaqlı Y ox ətrafında simmetrik çevrilir. Yəni Y ox ətrafında, yəni bu Y ox ətrafında mən onu simmetrik çevirəndə sadəcə bir növ öndən gücü qoymuş oluram. Yəni bu fiquru sadəcə götürüb belə çevirmək lazımdır yəni, bu formada. Bu zamanda qarşı-qarşıya nöqtələr simmetrik yerini dəyişəcək sadəcə. Yəni yuxarıdakı məsələn D və Y simmetrik yerini dəyişir. Yəni D keçir bura, Y də keçir bura. Eyni qaydada qarşı-qarşıya C və F də yerini dəyişəcək. C keçər bura, F keçər bura. Eyni qaydada B və G də, yəni B dayanar sağda, G dayanar solda. Və eyni qayda A-nın H-da. A dayanar sağda, H da dayanar solda. Yəni bu formada alırıq. İndi bizə sualda nə deyir? Verilmiş şərtə əsasən ilk vəziyyətdə B nöqtəsinin yerləşdiyi mövqeydə son vəziyyətdə hansı nöqtə dayanır? İlk vəziyyətdə B-nin yerləşdiyi nöqtədə, bax burada artıq hansı nöqtəni görəcək biz yekunda? Y nöqtəsini görmüş olaraq. Ona görə də cavab olacaq elə Y variantı. 6-cı sual. Şifrələ əməllər bölməsinə ait bir sualdır. Yenidə 6-6 vurmadır. Əvvəlcə, bilirik ki, 6-6 vurmanın qaydası necə idi? Birinci rəqəmi yuxarıya vurub, birinci sətri yazır. İkinci rəqəmi yuxarıya vurub, ikinci sətri yazır. İndi, əvvəlcə, K-nı sonda, K-nı M-ə vurub, N alıb. Təbii ki, bu bizə heç nə verməz. K-nı elə vurub 8-dən qutarıb, bu da bizə heç nə verilməz. Amma yekunda K-nı K-ya vurub 9 alıbsa,
mən burdan artıq K-nın qiymətini deyə bilərəm ki, K-nın qiyməti 3-ə bərabər imiş. Yəni, əlnaz 3-3-ə vuranda bizə 9-un özün verər. Yaxşı, ikinci rəqəmi də yuxarıya vurub, bilirəm ki, ikinci sətri yazmıram. Onda M-i M-ə vurub 9-la bitibsə, eyni rəqəmi özündə vurub 9-la bitən bir 3-dür, bir də 7 halıdır. Təbii ki, artıq K-3 olduğu üçün M-3 ola bilməz. Deməli, M-in də qiyməti 7 olmalıdır ki, 7-ni 7-yə vuranda 49 versin. 9 yazıb 4 yadda. Qaldı bir dənə L-in qiymətini tapmaq. L-i də 3-ün köməkliyinə və yaxud da 7-in köməkliyinə tapmaq olar. Heç bir fərqi yoxdur. 3 dəfə 7, 21. 1 yazdım, 2 yadda. 3-ü L-ə vurub, 2 də yadda 8 alıbsa, deməli 3-ü L-ə vuranda 6 verir ki, 2 də yadda 8 olur. 3-ü də nəyə vursam 6 verər? Təbii ki, 2-yə. Yəni, buradan çıxır ki, L-in də qiyməti 2 olmalıymış. Beləliklə tapdıq ki, K vur L-i soruşur bizdən. K-nın qiyməti 3-dür, L-in də qiyməti 2-dir. Hasil də bizə verəcək 6. Yəni, doğru cavab olacaq A variantı. Yəni, çox sadə bir sual edəsində. Növbəti 7-ci sual. Figur analogiya bölməsinə aid bir sualdır. Təbii ki, figur testlərində biz nə demişdik həmişə? Figur testlərində həmişə elementlərə ayrı-ayrı baxmaq lazımdır, tək-tək baxmaq lazımdır. Burada da iç-içə bizə U formada 4 dənə figur verilib. Yəni, tək-tək baxacaq olar bütün elementlərə. Əvvəlcə, lap mərkəzdəki figura baxsam, qollar saat 12-də, qollar saat 3-ə doğru baxır. Deməli, nə baş verib? İçərdəki, mərkəzdəki figur 90 dərəcə saat əqrəbi istiqamətində fırladıb ki, 12-dən 3-ə gəlib. Onda eyni qayda, burada da mərkəzdəki figur. Əgər 9-a baxırsa, mən bunu 90 dərəcə saat əqrəbi istiqamətində fırlatsam, yuxarıdan izləki 90 dərəcə saat əqrəbi istiqamətində fırlatmışdıq. Burada da 90 dərəcə saat əqrəbi istiqamətində fırlatsam, mərkəzdəki onu qollar yuxarı, yəni 9-dan 12-yə baxan şəkildə görməliyəm. Yəni, mərkəzdəki U bu şəkildə olmayan bir dənə B variantıdır. Dərhal buradan B variantı getdi. Yəni, eyni zamanda bilirik ki, həmişə figur testlərində variant çıxmaqla işləmək daha əlverişlidir bizim üçün. Gəldik ikinci figura. İkinci figur, qollar aşağı dayanıb şərtdə, yəni saat 6 istiqamətində. Amma cavabda həmin o ikinci figur saat 3-ə baxır. Yəni, 6-dan əgər 3-ə gəlibsə, deməli, bu saat əqrəbinin əksinə fırlanır. Onda bizdə də ikinci figur əgər 12-dədirsə, saat əqrəbinin əksinə fırlatsam, 12-dən 9-a baxmalıdır. Yəni, bax, bu forma durmalıdır ikinci figur. Bunu ödəməyən hansıdır? C variantı ödəmir bunu. Sonra gəldik üçüncü figura. Üçüncü figur saat 9 istiqamətinə baxır şərtdə. Amma cavabda saat 12 istiqamətinə baxır artıq. Yəni, 9-dan 12-yə gəlmək üçün 90 dərəcə saat əqrəb istiqamətinə fırladıb. Onda biz də bu figuru 90 dərəcə saat əqrəb istiqamətinə fırladırsaq 12-dən fırladanda 3-ə baxmalıdır. Yəni, üçüncü figur 3 istiqamətinə dayanmalıdır. Bunu ödəməyən Y variantıdır. Burada 9-a baxır. Qaldı bir dənə A-la D və nəhayət. Lab kənardakı figur. Əvvəlcə saat 3-ə baxır. Şərtdə. Cavabda isə saat 12-ə baxır. O kənardakı böyük figur. Yəni, 3-dən 12-yə gəlibsə 90 dərəcə saat əqrəb istiqamətinə fırladıb. Onda bunu da saat 6-dadırsa 90 dərəcə saat əqrəb istiqamətinə fırlatsam, gəlib yenə də 3-ə baxmalıdır. Daha doğrusu, üzrəm, saat əqrəbinin əksinə fırlatsaq. Yəni, burada 3-dən 12-yə gəlibsə saat əqrəbinin əksinə fırlatdı böyük figuru. Burada da saat 6-ya baxan böyük U-nu saat əqrəbinin əksinə fırlatsam, saat 3 istiqamətinə dayanmalıdır. Yəni, üzü sağa görsənməlidir. Bunu da ödəyən A variantıdır. Növbəti, 8-ci riyazi məsələdir. Deyir ki, Arif X ədədini 27-yə vurur, alınan nəticəni isə 15-ə bölür. Lakin, sonra o, X ədədindəki onluq mərtəbə vahidinin 2 yox, 7 olduğunu görür. Tutaq ki, bax, X ədədinin onluq mərtəbəsindəki 2-dirsə, götürəm ki, məsələn, həmin ədəd 20-ymiş. Əvvəl o, 20-ni 27-yə vurub 15-ə bölüb. Daha sonra görüb ki, bu ədəd 20 yox, onluq mərtəbəsindəki deyir 2 yox, 7-ymiş. Yəni, onda bu ədəd neçəymiş? 70-ymiş. Yəni, bu zaman, təbii ki, onluq mərtəbə 2-dən 7-yə gəldisə, 5 vahid artdısa, deməli, ədəd də 50 vahid artmış oldu. Yəni, onluq mərtəbəni 5 vahid artırdımsa, ədəd də təbii ki, 5-in 10 misli qədər, yəni 50 vahid artmış olacaq. Onda bizim ədədimiz də əvvəl x idi. Onun onluq mərtəbə vahidi 2-dən 7-yə gəldisə, deməli 50 vahid artdı. Yəni, x plus 50 oldu. Məsələnin şərtindən çıxan budur. Əvvəlcə o, x ədədini 27-yə vurub, 15-ə bölübsə,
alacaq bu ifadəni 27x böl 15-i. İndi isə o x plus 50 ədədini 27-yə vurub 15-ə bölür. Bu zaman nə baş verir? Mürtəzəni vurub açsaq, x vurulsun 27 böl 15, üstə gəl, 27-ni bir də 50-yə vuraram. 50 vurulsun 27 böl 15. Yəni, artıq fikir versəz, əvvəl x-a vuranda aldığım ədəd 27x böl 15 idi. Yəni, bax, həmin bu ədəd idi, 27x böl 15. İndi yeni ədəd bu aldığım əvvəlki ədəddən nə qədər fərqlənir? Bax, bu ifadə qədər fərqlənir. Yəni, əvvəlki ədəd buydu, indi üstünə bir də buna gəldik. Yəni, bu ifadənin də qiyməti olacaq. İxtisarlara aparsaq, 15-dən 50-ni 5 ixtisar eləsən, burada 3 qalar, burada 10 qalar. 27-dən də 3 ixtisar eləsən, burada 9 qalar. Sonda 10-u 9-a vuranda. Yəni, əvvəlki ədəddən 90% fərqlənmiş olacaq. Əslində, bu misalı 20 ilə elə 70-i qoyub da həll edə bilərdiniz. Yəni, əvvəlcə bir dəfə 20-ni 27-yə vur, 15-ə böl. Daha sonra deyir, 20 yox 70 olduğunu görüb. 70-i 27-yə vur, 15-ə böl. Yəni, aldığınız iki ədədə müqayisə edə bilərsiniz və yenə də görəsiniz ki, bu ədəddən 90% fərqlənmiş olacaq. Yəni, 9 vurulsun, tapdıq buradakı, 9 vurulsun, 10 qədər fərqlənmiş olacaq. Ona görə cavabımız olacaq 90, yəni C variantı. Gəldik 9-cu suala. 9-cu sual verballar bölməsinə aid bir sualdır. Kulturologiya, mədəniyyət haqqında elmdir. Sitologiya da hüceyrələr haqqında elmdir. Yəni, cavab olur A variantı. 10-cu sualda bir növ piramida tipli bir fiqur təsir verilir bizə. Deyir ki, əvvəl, bax, oxlarla özü də göstərir ki, yəni bu iki fiqurdan bunu almalıdır. Bu iki fiqurdan bunu almalıdır. Nədir bu misalın qanunluğu? Sağdakı fiquru götürüb soldakının tən mərkəzinə qoyur. Yəni, soldakı fiquru tən mərkəzdən ortadan iki yerə bölür. Yəni, bu sağdakı fiquru onların tən ortasına keçirilir. Yəni, fikir versəz, bunun sol tərəfi buradadır, sağ tərəfdəki də buradadır. Bu fiquru isə bütövlükdə tən ortada gəlib dayanıb. Eyni qaydada bu ikisindən bunu alanda da sağdakı fiqur gəlib tən mərkəzdə dayanıb. Yəni, soldakı fiquru tən ortadan bölüb iki yerə. Yəni, sağdakı fiquru onun mərkəzinə keçib. Soldakı buradadır, sağdakı da burada, ən sağdadır. Bu fiquru isə bütövlükdə mərkəzə keçib. Yəni, misalın qanunluğu odur ki, hər dəfə sağdakı fiqur tən mərkəzə keçir, soldakını isə parçalayır. Yəni, sağdakı fiqur tən mərkəzə keçir, soldakı fiqurun ortasına. Yəni, soldakı fiquru parçalayır. Yenə deməli, mən bu iki fiqurdan bunu alanda, yəni bunu tən ortadan iki yerə böləcəm. Sağdakı fiqur lap mərkəzdə dayanmalıdır. Yəni, əslində, sağdakı fiqur lap mərkəzdə dayanmalıdırsa, bu üç uzaq və nöqtələri tən mərkəzdə görməliyəm mən. Bunun da ödəndiyi bir dənə variant var burada. O da yalnız C variantıdır. Ki, yəni, bax, bölsək bunu bu şəkildə. Yəni, sağdakı fiqur, qırmızı üçqəni bilək. Yəni, sağdakı, bax, bu fiqur bütövlükdə burada mərkəzdə yerləşir. Soldakı fiquru isə parçalayıb. Yəni, ikisi buradadır, son ikisi də burada sağda dayanıb. Yəni, C variantında kimi yəni. 11-ci sual, bu da yenə fiqurlar bölməsinə aid bir məsələdir. 11-ci sualda bizə bir fiqur arzılığı verilib. Yəni, bütün fiqurlar hərəsi müxtəlif sürə hərəkət edir. Deyir ki, buna əsasən 10-cu addımda, bax, bizdən burada 10-cu addımı soruşur, 10-cu addımda fiquru biz hansı şəkildə görməliyik? Əslində, tək-tək bütün fiqurların addımına baxsaq, elə birinci başlayıq üç bucaqdan, çünki ən sadəsi üç bucaqdır. Üç bucaq saat əqrəbinin əksinə hər dəfə bir addım hərəkət edir. Yəni, əvvəl buradadır. Bir addım hərəkət elədi, keçdi sol aşağı küncə, sonra da bir addım hərəkət edir, keçdi ən aşağıya. Yəni, hər addımda bir addım saat əqrəbinin əksinə hərəkət edir. Yəni, üç bucaq saat əqrəbinin əksinə hərəkət edir və bir addım boyunca. Əgər üç bucaq bu şəkildə hərəkət edirsə, yəni hər addımda bir addım gedirsə, 10-cu addımda onda saat əqrəbinin əksinə 10 addım hərəkət etməlidir. Yəni başlanğıc mövqeyindən saat əqrəbinin əksinə 10 addım hərəkət etməlidir. Bunu əslində 10 addım saya da bilərsiniz. Və yaxud da daha qısa şəkildə də almaq olar. Burada ümumiyyətlə trayektoriyada 4 dənə dilim, 8 dənə dilim var. Yəni hər 8 addımdan bir lap başlanğıc mövqeyinə qayıtmış olur bütün fiqurlar. Məsəl üçün üç bucaq burdadır. 1, 2, 3, 4, 5, 6, 7, 8 addımdan sonra yenə əvvəlki mövqeyinə qayıdır. Ona görə də böyük addımlar olanda oradan
tam 8 adımların hamısını çıxmaq olar. Çünki 8 adımdan sonra o öz əvvəlki elə mövqeyinə qayıtmış olur. Yəni bir növ təqvim məsələlərində, kalendar məsələlərində, məsəl üçün həftənin gününü 7-yə bölürdük, qalıq nə qalırsa ancaq onunla işləyirdik. Nəyə görə? Çünki hər 7 gündən bir elə həmin günün özünü verirdi. Burada da hər 8 adımdan bir elə başlanğıc öz mövqeyini verir. Ona görə də 8-ləri oradan çıxmaq olar. Dediyim kimi indi, üçbucaq saat təqviminin əksinə bir addım bir addım hərəkət edirsə, onda 10-cu addımda o başlanğıc mövqeydən 10 addım hərəkət etməlidir. Əvvəl burdadır. 10 addım hərəkət etmək nə deməkdir? Yəni 8 addıma bir tam dövr vuracaq, bir də əlavə 2 addım hərəkət edəcək. Yəni əvvəl burdadırsa 1 2 gəlib 3 bucaq ən aşağıda dayanmalıdır. Qaçıram tez variantlara. Bu hansını ödəmir? A-da ödəmir, B-də ödəyir, C-də ödəmir və D-də də ödəmir. Yəni qaldı oradan yalnız B və E variantı. Eyni qaydada kvadratın addımına baxsaq, kvadrat da saat təqviminin əksinə 1 2 addım hərəkət elədi. Sonra yenə 1 2 addım hərəkət elədi, gəldi dayandı burada. Yəni kvadrat da saat əqrəbinin əksinə 2 addım hərəkət edir. Yəni bunu da artıq tapdıq. Yaxşı, o da hər dəfə saat əqrəbinin əksinə 2 addım hərəkət edirsə, 10-cu addımda artıq 20 addım hərəkət edəcək. Yəni hər addımda 2 addım atırsa, 10-cu addımda üçə 20 addım atmış olacaq. 20-də də yəni başlanğıc mövqeyi burada da kvadratın. Əgər 20 addım atacaqsa, 8 addıma qayıtdı əvvəlki mövqeyinə. 1 8 addıma da qayıtdı əvvəlki mövqeyinə. Artıq 16 addım keçdi. 16-dan sonra 20-yə çatmaq üçün 1 2 3 4. Deməli kvadrat gəlib ən yuxarı küncdə dayanmalı. Yəni mən kvadratı bax burada görməliyəm. O da qaldığım iki variantdan əslində artıq görünür ki, doğru cavabımız olacaq E variantı. Yəni B-də də bu ödəmir. Amma üç bucağın da vəziyyətinə gəlin baxaq. Üzr istəyirəm, dairənin də vəziyyətinə gəlin baxaq. Dairə isə saat əqrəbi istiqamətində 1 2 3 dayandı burada. 1 2 3 dayandı burada. Yəni dairə də saat əqrəbi istiqamətində 3 addım hərəkət edir. Əgər bu da saat əqrəbi istiqamətində 3 addım hərəkət edirsə, 10-cu addımda 30 addım hərəkət edəcək. Yəni hər dəfə 3 addım 3 addım gedirsə, 10-cu addımda artıq 30 addım hərəkət edəcək. Başlanğıc mövqeyi burada dairənin. 30 addım hərəkət edirsə, 8 addıma qayıtdı öz mövqeyinə. 1 8 addıma yenə qayıtdı öz mövqeyinə və 1 8 addıma yenə qayıtdı öz mövqeyinə. Artıq 24 addım keçdi. 30-a çatmağa cəmi 6 addımı qaldı. 1 2 3 4 5 6. Yəni dairədə bax bu küncdə gəlib dayanmalıdır. Bu da eyni ilə elə yenə də E variantında ödəyir. 11-ci sualda belə. 12-ci sualda yenə fiqurlar bölməsinə aid bir sualdır. Xəyali kəsiklər bölməsidir daha dəqiq desək. Kvadrat formasındakı vərəqi 2 dəfə diaqonal istiqamətinə qatlayıb. Əvvəl diaqonal istiqamətinə yuxarıya doğru qatladım. Daha sonra aldığım bu üç bucaq vərəqi digər diaqonal istiqamətində üstdən sol tərəfə doğru qatladı. Və belə bir kəsim verib burada. İndi bunu əvvəlcə bir dəfə yuxarı doğru götürüb açsam nə baş verir? Bu üç bucağın bir hissəsi burada düşür. Bunun da bir hissəsi bura düşür, bunun da bir hissəsi bura düşür. Və eyni qaydada üç bucaqların üz aşağı dayanan hissələri də simmetrik yuxarı qalxanda burada da artıq üzü yuxarı dayanmalıdır.